Dünən saat 8:50 radələrində Kürdəmirdə ağır yol qəzası baş verib. Kürdəmir Zərdab yolunun rayonun Qaramahmudlu kəndindən keçən hissəsində 1970-ci il təvəllüdlü Zülfiqar İbrahimovun idarə etdiyi Kia Sorento markalı avtomobil idarə etmədən çıxaraq aşıb. Nəticədə sürücü ilə yanaşı həyat yoldaşı İbrahimova Səbinə Vaqif qızı və oğlu 13 yaşlı İbrahimli Ayxan müxtəlif dərəcəli xəsarətlər alıblar. Onlar xəstəxanaya yerləşdirilib. Hadisə zamanı avtomobildə olan sərnişinlərdən 1947-ci il təvəllüdlü Ağdam rayon sakini Rəhimova Məlahət Əli qızı isə vəfat edib. Qafqaz İnfonun əldə etdiyi məlumata görə qəzaya düşənlər bir ailənin üzvləridir. Sürücü Zülfiqar İbrahimov vətən müharibəsi şəhidi İsrafil İbrahimovun atasıdır. Qəzada şəhidin nənəsi vəfat edib. Atası, anası və qardaşı isə xəsarət alıb. Sürücü Zülfiqar İbrahimov xalq artisti Mənsum İbrahimovun qardaşıdır. Qeyd edək ki, bir neçə gün əvvəl şəhidin xatirəsinə həsr edilmiş filmin təqdimatı olmuşdu. Şəhid kiçik çavuş İsrafil Zülfiqar oğlu İbrahimov Azərbaycan Silahlı Qüvvələri xüsusi təyinatlı qüvvələrin tərkibində xidmət edib. O, 2020-ci il sentyabrın 27-sindən etibarən vətən müharibəsində iştirak edib. 26 oktyabr 2020-ci ildə Laçın rayonunun Səfiyan kəndi uğrunda gedən döyüşlərdə şəhid olub. İsrafil İbrahimov şəhadətindən sonra vətən uğrunda Cəbrayılın azad olunmasına görə, Qubadlının azad olunmasına görə, Laçının azad olunmasına görə medalları və 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif olunub.